Sosial şəbəkələrdə kimliyi məlum olmayan bir nəfər şəxsin əlində balta ilə hədə-qorxu gəlməsi görüntüləri əks olunub. O, Bakıda özünü qadın kimi aparan hər kəsi baltalayacağına and içib. And olsun, and olsun bizi yaradana Bakı şəhərində qaşın, gözün, nə bilim özün belə qadın kimi aparanlardan görsəm, Bakı şəhərində baba balta ilə gəlirəm, baba balta ilə. A metro deyəm, yəni belə də nəzərimə də deyir. Həmən o qaşın gözün alanın başın kəsməsən adamdır. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin rəisi Ehsan Zahidov tərəfindən bildirilib. Stat, hələlik həmin şəxsin kimliyi və hadisənin hansı metro stansiyada baş verməsi haqda dəqiq məlumat yoxdur. Bu istiqamətdə hazırda araşdırma aparılır.